Salam əleyküm. Ay aleyküm salam. Ürəyin də civlən kimi təmizdir. Ha indi səndən danışırdıq. Nəyimdən? Hə, mən deyirdim ki, hava deyəsən ağlı qaçıbdı. O gün gülə-gülə hiylə geyirdi. Nə olmuşdu? Aha, hu deyirsiz, siz bilən şey deyil. Ahunda dinən biz də bila. 6 yaşa dolanda, birinci sinif olanda məktəbə qoydum qədəm. İlk dərsimə getmişəm. Sıxıldım mən partada, keçib oturdum arxada. Müəllim sakit deyə verdi bizə tərbiyə. Ki müəllimə qulaq asın, çox danışmayın, susun. Tərbiyəli davranın, mən nə desəm hunqanı. Saldı başa hər şeyi. Dedi ki istəsaz nəyi, nə çığırın, nə qışqırın. Tez əl uzu qaldını. Sonra da deyin söz uzu, dağıtmayın öz uzu. Tərpənib asta asta, mən də heylə o dəqiqə. Qıza çıxartdım dilimi, tez qaldırdım əlimi. Müəllim dedi, o bala sən nə demək istəyirsən? Qıza baxıb gülümsədim, hə bilə müəllimə dedim. Yoxlayırdım sistemi, görüm var problemi. Dedi ki az danış axmaq, dur lövhəyə gəl görək. Baxıb qıza gülürsən, əlifbanı bilirsən. Dedim biləmə müəllim, məndən danış mülayim. Didan sərifdir bala, dinən gəlir adan sonra. Hansını deyim tez bazar, adan sonra hamısı var. Sən niyə svetoforun yanında o gün dayanmışdın? Əl elədim görmədin. Aha! Vıxadnoyun günündə, döngəmizin tinində dayanmışdım boş bekar, dedim abıdan tez bazar. Çıxım geyim şəhərə, dəyim bir iki nəfərə. Düşəndə svetoforda, nədənsə heylə horda. Hiss elədim, yoruldum, bir dənəsi mişka aldım. Dedim abıda çıtdıyım, 5-10 dəqiqə gözləyim. Heylə hovaq qara tofaş, saxladı dedi qadaş, polisə nə təciyim mən? Dedim nə tədiyim mən? Ora habıdan uzaqdır, habıda çıxan qonaqdır. Deyəcəm ki dön sağa sola, deyəcək tutur bir kola. Biraz qaldırıb qolu, gözsə protiv yolu. Habranı düz sürərsən, biraz keyif görərsən. Görgən sən deyən yeri. Gəb aparacaq özləri. Hə, bəs sən nə ağarsan? Hə mənəm də bildiğin adam. Yaşım ötür subayam mən. Ata anam deyir evlən, nə qədər subay gəzəsən. Özün axırda bezəsisən. Biraz ağlı yığ başa, hansı qız gəlir xoşa. Dinən göndərək xəbər, gecə yatıb durub səhər qız axtarışına çıxdım. Birini görüb karıxdım, başdan ayağa süzdüm, çoxlu dalınca gəzdim. Əvvəl balaca qızışdı, sonra yumuşaq danışdı. Axır ki həmən qızın oğurladım saqqızın. Nəysə bir gün görüşdük, çayın qırağına düşdüm. Havada soyuq çox idi, bir də adam yox idi. Geyə-geyə biz qol-qola, düzəldik daşdıq yola. Tik davan əyağında, düz çayın qırağında. Bir dənə ayağı sürüşdü, heylə düz suya düşdü. Əl uzatdım çatmadı, o da uzatdı tutmadı. Dedi batıram kömək elə, dedim biraz döz hələ. Umudunu itirmə tam, kənddən çağıram adam. Didabı dəlidir uşaqdır, kənd axı çox uzaqdır. Qayıtdım dedim gülüm, mənim ürəyim sevgilim. Ona sözdür demə dayan, səndən ötəri inan. Geyərəm heç bilirsən, dünyanın o bir başına mən. Ha bu qız da bilə getdi.